Əziz qardaşlar, Nusus açıq aydın şəkildə dəlalət edir ki, dəst təmas alandan sonra şəhadət kəlməsini deyən insan cənnətə düşəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, Mə minkum min əhədin yetəvaddau. Sizdən biriniz dəstəmaz alarsa, fə yusbiğul vudu, dəstəmazı elə-belə yox, gözəl şəkildə alarsa, isbəğ deyirlər buna, isbəğul vudu, gözəl şəkildə, nə deməkdir gözəl şəkildə alarsa, yəni dəstəmazın bütün sunənlərini, müstəhəblərini, əhkəmlarını itqan, ihkəm şəkildə edərsə, üç dəfə gələrsə bütün əzaları yumaqla, tam kamil şəkildə, gözəl şəkildə alıb çıxarsa, thumma yəqul, sonra desə, Əşhədu ən la ilahə illallah və ənnə Muhammədən əbdullahi və rəsuluhu, bu kəlməni deyərsə, Əşhədu ən la ilahə illallah və ənnə Muhammədən əbdullahi və rəsuluhu, illə futihət ləhu əbvabul cənnə, cənnətin qapıları açılar ona, əsəməniyə, 8 qapısı, istədiyindən daxil olsun, deyir. İstədiyindən daxil. Qardaşım, 8 qapı açılır, hansından istəyirsən gir cənnətə. Qiyamət günü belə olacaq yəni. Dəstəmazdan sonra, hədis səhiydi qardaşım, səhi hədisdir. Peyğəmbər aleyhissalatu vəssalam vəhinlə deyib bu sözü. Baxsan, yüngül əməldir, asan əməldir, lakin bir çoxlarımız qafili, məhrumuq. Allah məhrum etməsin.